Salam, Kanal 13-də xəbərlərə baxırsınız. Kanala abunə olmağı və videoları paylaşmağı unutmayın. Bugün səhər bütün Avropa və Azərbaycan bir xəbər oyandı. İspaniyanın Ibiza kurortunda baş verən oğurluq hadisəsi. Bu hadisəni maraqlı edən olay sondan ibarətdir ki, oğurlar 22 yaşlı azərbaycanlı oğlana məxsus nə az, nə çox 1,5 milyon avro qiyməti olan saat oğurluyublar. İddia olunur ki, bu gənc milyonçu oğlan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbəri Salih Məmmədovun oğlu Sübhan Məmmədlidir. Maraqlıdır bu gənc. 1,5 milyon avroluq qiyməti olan saada necə sahib olub? İspaniyanın bütün dünyada məşhur olan Ibiza kurortunda azərbaycanlı gəncə hücum edilib. Quldurlar 22 yaşlı azərbaycanlıya hücum edərək onun 1,5 milyon avro qiyməti olan saatını uğurlayıblar. Qarət edən şəxslər hadisə yerindən qaçıblar. Jurnalist Cavanşir Həsənli İspaniyada 1,5 milyon avroluq saatı uğurlanan şəxsin Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbəri Salih Məmmədovun 22 yaşlı oğlu Sübhan Məmmədli olduğu haqda məlumat yayıb. Avtomobil Yolları Dövlət Agentliyi məsələyə münasibət bildirib. Agentlikdən deyilib ki, bu məlumatların heç bir əsası yoxdur. Stat. Ona yayanlar hardan bilirlər ki, bu şəxs Sübhan Məmmədlidir, tamamilə yalandır, belə bir şey yoxdur. Cəfəngiyatdır. Statın sonu. Xatırladaq ki, Daily Mail-in yaydığı məlumata görə 22 yaşlı azərbaycanlı gənc Ibiza adasında olarkən naməlum şəxslər ona hücum edərək saatını alıb və ona 1-2 zərbə vurublar. Oğurlanan Richard Mail markasına aid 50.03 McLaren Formula 1 model saatından dünyada cəmi 75 ədəddir. Azərbaycanda turizm polisi yaradılacaq. Bu polislər ancaq turistlərə xidmət göstərəcəklər. Yəni, turistlər hər hansı çətinlik və ya narahatçılıqla üzləşdiyi zaman onların xidmətlərindən istifadə edə biləcəklər. Azərbaycanda turizm polisi fəaliyyət göstərəcək. Bunu Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımov deyib. Onun sözlərinə görə, belə bir praktika hazırda dünyada mövcuddur. Turistlər getdikləri ölkədə hər hansı bir çətinliklə qarşılaşdıqda onların müraciət edəcəkləri bir qurum olmalıdır ki, onların problemlərini çevik şəkildə dinləsin və qiymətləndirsin. Adı polis səsləndirilməsi bir qədər çaşqınlıq yarada bilər, lakin onlar turistlərə xidmət göstərən şəxslərdir. Yəni, turistlər hər hansı çətinlik və ya narahatçılıqla üzləşdiyi zaman onların xidmətlərindən istifadə edə biləcəklər və biz bununla bağlı qaynar xəttin yaradılmasını düşünürük. Qaynar xəttə müraciət edən turistlər həm məlumat ala biləcəklər, həm də üzləşdiyi problemlərin həlli ilə bağlı müraciət edə biləcəklər, deyə Kənan Qasımov bildirib. Rusiyanın Buryatiya Respublikasında An-24 sərnişin təyyarəsi qəza eniş edib. Hava limanında baş vermiş hadisədə 2 pilot həlak olub, 22 nəfər xəsarət alıb. Rusiya Federasiyasının Buryatiya Respublikasında An-24 sərnişin təyyarəsi qəza eniş edib. Məlumata görə hadisə nəticəsində 2 pilot həlak olub, 22 nəfər isə xəsarət alıb. Bildirilir ki, xəsarət alanlardan 7-si xəstəxanaya yerləşdirilib, digər yaralılar isə tibbi yardım göstərildikdən sonra evə buraxılıb. İlki məlumata görə təyyarə uçuş emməz olağından 100 metr kənara çıxıb və binaya çırpılıb. Təyyarə bundan sonra yanmağa başlayıb. Avropa Şurasının yeni baş katibi seçildi. Yeni baş katib oktyabrın 1-dən rəsmi olaraq fəaliyyətə başlayacaq. Avropa Şurasına yeni baş katib seçildi. Bu barədə məlumatı Avropa Şurasının mətbuat katibi Daniel Hoskind yayıb. Xorvatiya baş nazirinin müavini xarici işlər və Avropa məsələləri üzrə naziri Marija Bezluković Burić bu posta seçilib. Qeyd edək ki, hazırki baş katib Türbjörn Jagland 2009-cu ildən bu postadır. O, 2014-cü ildə quruma ikinci dəfə baş katib seçilib və bu il onun səlahiyyət müddəti başa çatıb. Yeni baş katib oktyabrın 1-dən rəsmi olaraq fəaliyyətə başlayacaq. İyunun 24-də Qazaxıstanda silah ambarında partlayışdan sonra şəhər sakinləri etiraz aksiyası keçiriblər. Şəhərdən qaçmış sakinlər iyunun 27-sində Şimerkdə böyük bir küçəni bağlayıblar. Onlar geri qayıtmağa qorxduqlarını deyirlər və region qubernatoru ilə görüş tələb edirlər. 24 iyun partlayışından sonra yerli hökumət şəhərdən 45 min nəfəri köçürüb.
Qazaxıstanın cənubundakı Türkistan regionunun Aras şəhərində yüzlərlə adam başqa yerə köçürülməyi tələb edirlər. Arasdakı silah anbarında bu həftə bir neçə partlayış baş verib. İyunun 24-də hərbi anbarda saxlanılan tonlarla sursatın partlaması 3 nəfərin həyatına son qoyub. Buradan qaçmış sakinlər iyunun 27-sində Şimkənddə böyük bir küçəni bağlayıblar. Onlar geri qayıtmağa qorxduqlarını deyirlər. 2009-cu ildən Arısda hərbi avadanlıq və sursat depolarında bir neçə partlayış baş verib və ölənlər olub. Etirazçılar region qubernatoru ilə görüş tələb edirlər. Şimkənd meri etirazçıları dilə tutaraq Aqmeşid məscidinə aparıb və onlara deyib ki, şəhərləri sursatdan tamamilə təmizləyəcək. Ancaq etirazçıların deməsinə görə güclü yağın və partlayış nəticəsində onların evi dağılıb. Hökumət onları köçürməyin yollarını tapmalıdır. İyunun 24-ü partlayışdan sonra yerli hökumət şəhərdən 45 min nəfərin köçürüldüyünü bildirir. İranda azərbaycanlı fəal Kazım Safabəxş 13 il müddətinə azadlıqda məhrum edilib. Kazım Safabəxşə bölücü qrupu yaratmaq və idarə etmək, ictimaiyyəti təşvişə salmaq və sistemin əleyhinə təbliğat aparmaq maddələri ilə bağlı ittihamlar irəli sürülüb. O artıq evin həbsxanasına göndərilib. İranda azərbaycanlı fəal Kazım Safabəxş 13 il müddətinə azadlıqdan məhrum edilib. Tehranda iyunun 24-də keçirilən məhkəmə prosesindən sonra o evin həbsxanasına göndərilib. ABŞ-da Vaşinqton Universitetinin sosiologiya bölməsinin doktoranturasında oxuyan əslən İranlı Ramil Cabbarlı mətbuata açıqlamasında bildirib ki, gənc fəalın həbsinə əsas səbəb etirazçı kütləni səfərbər etmək potensialının olmasıdır. Onun sözlərinə görə Kazım Safabəxş azərbaycanlıların dəstəklədiyi traktor futbol komandası azarkeşlərinin lideri kimi tanınsa da, onun fəaliyyətinə başqa cür də baxmaq olar. Kazım Safabəxşə bölücü qrupu yaratmaq və idarə etmək, ictimaiyyəti təşvişə salmaq və sistemin əleyhinə təbliğat aparmaq maddələri ilə bağlı ittiham irəli sürülüb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.